Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov Nigeriya sahillərində dəniz quldurları tərəfindən hücum edilən Türkiyə şirkətinə məxsus Mozart adlı gəminin kapitanı ilə telefonla danışıb. Kapitanla həmçinin Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu da əlaqə saxlayıb. Qeyd edək ki, Nigeriya sahillərində Mozart adlı Türkiyə şirkətinə məxsus Liberiya bayrağı altında üzən gəmiyə dəniz quldurları hücum edib. Gəminin 19 heyət üzvindən 15-i girov götürülüb. Fərman İsmailov adlı Azərbaycanlı mühəndis isə öldürülüb.